Bakı şəhəri Səbar rayon məhkəməsində Azərbaycan Respublikasının vətəndaşı Akif Əlimirzaoğlu Bağırov barəsində həbs qəti imkan tədbiri seçilib. Trend xəbər verir ki, işin hallarından görünür ki, akademik Ziya Bünyadovun qətlinə görə ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş Mahir Nurseynoğlu Zeynalovun azadlığa buraxılmasına nail olmaq üçün xarici xüsusi xidmət orqanlarının tapşırığı ilə Akif Əlimirzaoğlu Bağırova küllü miqdarda pul vəsaiti göndərilib. Akif Bağırov bu istiqamətdə yollar axtarmaq üçün həmin vəsaitləri məsuliyyətə cəlb edilmiş digər Azərbaycan Respublikası vətəndaşına verib və bu vəsaitlər dövlət təhlükəsizliyi xidmətində başlanmış cinayət işi çərçivəsində həyata keçirilmiş tədbirlər zamanı aşkar edilərək sübut qismində götürülüb. Səbar rayon məhkəməsinin qərarı ilə Akif Bağırov barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.